Hər kəsə salam. Bugün proqram təminatı dünyasının belə deyək, pərdə arxasına keçirik. Yəqin ki, tez-tez eşitdiyiniz, amma bəlkə də tam fərqini bilmədiyiniz o 3 sirli hərfi aydınlaşdıracağıq. QA, QC və test. Gəlin görək bunlar əslində nə deməkdir və bir-birindən necə fərqlənir? Yəqin ki, hamımızın başına gəlib, elə deyilmi? Düşünün, vacib bir işin ortasındasınız ya da onlayn nəsə alırsınız və proqram donur. Əsəbləşdiricidir, hə? Bax, bu cür xoşagəlməz anların yaşanmaması üçün pərdə arxasında nə qədər böyük bir iş getdiyini heç düşünmüsünüzmü? Yaxşı, bugün nələrdən danışacağıq? Deməli, başlayacağıq ən təməldən, testdən, yəni xətaların axtarışından. Sonra bir pillə yuxarı qalxıb QC-yə, yəni məhsulun yoxlanmasına baxacağıq. Daha sonra isə ən ümumi çərçivə olan QA-ni, yəni keyfiyyətin təməldən necə qurulduğunu anlayacağıq. Bundan əlavə, kiçik bir səhvin necə böyük bir problemə çevrildiyini, testin 7 qızıl qaydasına və ümumiyyətlə bir test mütəxəssisinin necə düşündüyünü müzakirə edəcəyik. Oldu. Gəlin başlayaq. İlk dayanacağımız hamımızın az-çox bildiyi bir prosesdir. Test. Yəni problemləri tapmaq üçün praktik olaraq onları ovlamaq. Ən sadə dillə desək, test nədir? Çox sadə. Biz bir şeyin necə işləməli olduğunu bilirik, deyilmi? Məsələn, göndər düyməsini basanda mesaj getməlidir. Test isə sadəcə olaraq görəsən, həqiqətən də gedirmi? Sualının cavabını yoxlamaqdır. Yəni, gözlədiyimizlə reallığı tutuşturmaqdır. Baxın, bu şəkildəki mütəxəssis tam da bunu edir. O, bank proqramında pul köçürür. Niyə? Çünki gözləntisi budur ki, köçürmədən sonra balans düzgün şəkildə yenilənməlidir. O, faktiki olaraq proqramı işlədərək bu gözləntinin doğruluğunu yoxlayır. Yaxşı, testin nə olduğunu anladıq. İndi gəlin biraz daha geniş mənzərəyə baxaq. Bəs QC, yəni keyfiyyətə nəzarət nədir və test bunun harasındadır? Deməli, test bir fəaliyyətdir, bir hərəkətdir. QC isə bu fəaliyyətləri özündə cəmləyən daha geniş bir prosesdir. Onun əsas məqsədi məhsul artıq hazır olandan sonra, amma istifadəçiyə çatmamışdan əvvəl içində qüsur olub-olmadığını yoxlamaqdır. Bu, sanki məhsulun son inspeksiyasıdır. Məsələn, bayaqki bank proqramımız artıq tam hazırdır. İndi QC komandası işə başlayır. Onlar proqramı bir bütün olaraq götürüb, təhlükəsizlik boşluqları varmı, bütün funksiyalar ilkin tələblərə uyğun işləyirmi deyə yoxlayırlar. Yəni bu, artıq tək bir funksiyanın yoxlanması deyil, bütün məhsulun yoxlanmasıdır. Testi gördük, QC-ni anladıq. Bəs bu işin zirvəsində nə dayanır? Söhbət QA-dən, yəni keyfiyyət təminatından gedir. Bu, tamamilə fərqli bir fəlsəfədir. Baxın, bura çox vacibdir. QC və test xətaları tapmağa çalışır. QA isə xətaların heç yaranmamasının təminatıdır. Yəni, QA məhsula yox, prosesin özünə fokuslanır. Məqsəd elə bir sistem qurmaqdır ki, keyfiyyətsiz məhsul istehsal etmək çətinləşsin. Gözəl bir bənzətmə etsək, QA bir memara bənzəyir. O, bina tikilməmişdən əvvəl onun bünövrəsinin möhkəm olmasını, düzgün materialların seçilməsini təmin edir. Şəkildəki QA mütəxəssisi də məhz bunu edir. Bank proqramı üçün kod yazılmamışdan əvvəl təhlükəsizlik qaydalarını, standartları müəyyən edir ki, sonradan problem çıxmasın. Yaxşı, gəlin bir anlıq nəfəslərib bu üçlüyü ümumiləşdirək. Deməli, QA-nin işi proseslədir, məqsədi isə problemlərin qarşısını almaqdır. QC-nin işi hazır məhsulladır, məqsədi isə mövcud qüsurları aşkar etməkdir, testing isə bu aşkar etmə prosesində istifadə olunan konkret bir fəaliyyətdir, yəni yoxlamaların icrasıdır. Biri qabaqlayır, biri tapır, digəri isə axtarır. İndiki rolları aydınlaşdırdıq, gəlin bir xətanın, yəni bir bug'ın həyat hekayəsinə baxaq. Görək o necə yaranır və necə olur ki, bizim ekranımızda böyük bir problemə çevrilir. Hər şey adətən sadə bir insan səhvindən başlayır. Məsələn, bir proqramçı kodda kiçik bir məntiq səhv edir. Bu səhv proqramın içində gizlənən bir qüsura, bir defektə çevrilir. Və nəhayət, biz istifadəçi olaraq həmin hissəni işə salanda o gizli qüsur üzə çıxır və sistem çökür. Vəssalam. Bax, istifadəçinin yaşadığı bu məyusluq o kiçik səhvin son dayanacağıdır. Bütün o QA, QC və test proseslərinin əsas məqsədi də məhz budur. O kiçik səhvi gizli bir qüsura çevrələndə ya da ən gecə məhsul bizə çatmamışdan əvvəl tutub zərərsizləşdirmək. Yaxşı, effektiv test aparmaq elə-belə sadəcə düymələri basmaq deyil əlbəttə. Bunun arxasında ciddi bir metodologiya, bir fəlsəfə var. Gəlin peşəkarların riayət etdiyi testin 7 qızıl qaydasına nəzər salaq. Bu 7 prinsip demək olar ki, bütün peşəkar test proseslərinin təməlini təşkil edir.
Təbii ki, hamısını bir-bir incələməyə vaxtımız yoxdur, amma gəlin içlərindən ən maraqlı və düşündürücü olan bir-ikisinə toxunaq. Bu, bəlkə də ən vacib prinsipdir. Yəni, bir testçi günlərlə test aparıb 100 dənə xəta tapa bilər. Bu, xətaların varlığını sübut edir. Amma əgər o bir həftə test aparıb heç bir xəta tapmasa, bu, proqramın xətasız olduğu anlamına gəlmir. Bəlkə də sadəcə xətaları hələ tapmayıb. Test heç vaxt proqramın 100% təmiz olduğunu sübut edə bilməz. Niyə belədir? Çünki hər şeyi test etmək fiziki olaraq mümkün deyil. Düşünün, milyonlarla fərqli telefon modeli, fərqli əməliyyat sistemi versiyaları, fərqli şəbəkə sürətləri. Bütün bu kombinasiyaları yoxlamaq üçün bəlkə də əsrlər lazım olardı. İndi isə gəldiyi çox maraqlı bir konseptə. Pestisid paradoksu. Adı biraz qəribə səslənir, amma məntiqi çox sadədir. Təsəvvür edin ki, tarladakı zərərvericilərə qarşı həmişə eyni dərman istifadə edirsiniz. Bir müddət sonra nə baş verir? Həşəratlar o dərmana öyrəşir və dərman təsirsiz olur. Proqram testində də eyni vəziyyətdir. Əgər siz həmişə eyni testləri, eyni addımları təkrarlasanız, onlar yalnız müəyyən bir növ xətaları tapacaq. Bir müddət sonra isə proqramın həmin hissəsi sanki sizin testlərinizə qarşı immunitet qazanır. Yeni və daha fərqli xətaları tapmaq üçün testlərinizi daim yeniləməli, dəyişdirməlisiniz. Yaxşı, bütün bu danışdıqlarımızdan sonra gəlin əsas məqamları bir daha nəzərdən keçirək. Bütün bu bilikləri cibimizə qoyub bir test mütəxəssisi kimi düşünməyə çalışaq. Deməli, yadımızda saxlayaq, QA prosesə baxır və problemlərin qarşısını alır. QC hazır məhsula baxır və problemləri aşkar edir. Test isə bu aşkar etmək üçün konkret bir fəaliyyətdir. Unutmayın, bir problemi nə qədər test tapsanız, onu düzəltmək o qədər ucuz başa gəlir. Və ən əsası, hər şeyi test edə bilməyəcəyiniz üçün nəyin daha vacib olduğunu bilib, testləri prioritetləşdirmək şərtdir. Bütün bunlar bizi çox fundamental bir suala gətirib çıxarır. Əgər test heç vaxt bir proqramın 100% xətasız olduğunu sübut edə bilmirsə, o zaman keyfiyyət əslində nədir? Düşünün, heç bir xətası olmayan, amma heç kimin işinə yaramayan bir proqram keyfiyyətlidirmi? Bəlkə də əsl keyfiyyət xətaların olmamasından daha çox istifadəçiyə verdiyi dəyərdə gizlidir. Bu barədə düşünməyə dəyər.